Salam dəyərli dostlar, dəyərli izləyicilər. Bu gün sizə Masazır qəsəbəsində, Cantəpə ərazisində, hündür bir ərazidə 3 mərtəbəli, 180 kvadrat metr sahəsi olan belə bir ev çəkib təqdim edirəm. Dəyərli izləyicilər, siz 2 mərtəbəsini görürsünüz. Bir mərtəbədə evin altındadır. İndi arxadan keçib onu sizə göstərəcəm. Ev sot yarım torpaq sahəsinə inşa edilmişdir. Qapısı jalüz qapıdır. Pultla idarə olunan jalüz qapıdır. Həyətin trapıdır, kanalizasiyasıdır, qazı, suyu, işığı, evin kupçası hamısı hazır vəziyyətdədir. 2 ədəd evdir dəyərli izləyicilər. 2 ədəd evdir, qiyməti endirilmiş qiymətli. Qiymətində 12 min, 13 min manat endirim olunub. Bu ev satışa çıxmışdı 135 min manata. Hal-hazırda satılır 122 min manata. Real müştəri olsa qiymətində biraz da endirim etmək mümkündür. Evin içi çox səliqəlidir, hündürdür, işıqlı evdir dəyərli izləyicilər. Mərtəbə arası monolit betondur. Baxın, belə bir giriş hissəsi var. Təbii ki, buralar istipolla təchiz olunub hamısı. Burada yerləşir evimizin qonaq otağı. Belə bir hündür, işıqlı qonaq otağımız var. Pəncərələri birbaşa öz həyətinə baxır. İkinci mərtəbəyə qalxan pləkanlar betondur. Pləkanın altında artıq əşyaları yığmağa boş sahəsi var. Burada evimizin sanitar qovşaq hissəsidir. Tam təchizat, bütün aksesuarlar quraşdırılmışdır. Burada evimizin mətbəx hissəsidir. Mətbəxin ölçüsü də kifayət qədər normaldır və evin hündür zirzəmi hissəsi var ki, oranı sizə çəkib təqdim edeyim dəyərli izləyicilər. Evin arxasında da gördüyünüz kimi boş sahəsi var. 2 metr yarım hündürlükdədir. Baxın, bura evin arxa hissəsidir. Kombisi bağlanmışdır. Burada evin aşağı hissəsidir ki, bayaq sizə dediyim hissədir. Baxın, evin alt hissəsi dəyərli izləyicilər. İşıqları söndürüblər. Baxın, buradan betonlu rigeri görmək olur. Mərtəbə hündürlüyündə buranın zirzəmisi var ki, buradan da artıq əşyalarınızı yığıb istifadə edə bilərsiniz. Evin altı splaşnoy boşdur. Yəni hər bir evdə belə otaqlara ehtiyac var mən deyərdim. Çünki artıq əşyaları yığmağa mütləq şəkildə bir yer lazımdır. Qalxaq evin ikinci mərtəbəsinin otaqları ilə mən sizi yaxından tanış edeyim. Bəli, dəyərli izləyicilər, ikinci mərtəbəyə qalxdıq artıq. İkinci mərtəbədə də otaq bölgüsü koridor vasitəsilə aparılmışdır. Bura qalxan kimi iki otağımız burada yerləşir. Bir otaq buradadır. Digər otağımız buradadır. Buradan eyvana çıxış var. Dəyərli izləyicilər, 122 min manata bu evlə maraqlana bilərsiniz. İkinci mərtəbənin sanitar qovşaq hissəsidir. Əlaqə nömrəsini qeyd edeyim. 077 313 03 31 nömrəsi ilə əlaqə saxlayıb bu evlər haqqında məlumat ala bilərsiniz. Və buradan ətrafa sizə göstərirəm ki, necə bir hündür ərazidədir. Buradan baxanda şəhər görsənir. Baxın dəyərli izləyicilər. Çox hündür bir ərazidədir. 142 nömrəli marşrutda da yaxın yerdə yerləşir. Buyurun, ətraflı məlumat almaq istəsəniz əlaqə saxlayın, mən sizə məlumat verim.